Suraxanı rayon polis idarəsi 30-cu polis bölməsi əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsinin qarşısının alınması, həmin əməlləri törədən şəxslərin aşkar edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində növbəti əməliyyat tədbirləri həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, əməliyyat nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olmaqda şübhəli bilinən Hövsan Sütçülük Savqozunda yaşayan Novruz Salayev polis tərəfindən saxlanılıb. Hal şahidlərinin iştirakı ilə onun yaşadığı evə baxış keçirilən zaman ümumilikdə 4 kg 626 qram marixana, 2 tam 1725 qram heroin, 198 tam 1542 qram narkotik tərkibli bitkilərin kultivasiya üçün nəzərdə tutulan çətənə toxum aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq saxlanılan şəxsin yaşadığı evdən əlavə olaraq Magnum Voltran markalı tapanca aşkar olunub. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Bölmədə toplanılan materiallar araşdırılması üçün Suraxanı rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.